Bağ evinə gəldin, bax ayağın bu torpağa dəymədi. Səhər-səhər yuxudan ayılıb bu ağaclardan tərli-tərli meyvəni yemədin. Nə bağ evi oldu? Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizə Novxanadan möhtəşəm bir bağ evi təqdim edirəm. İzləyin, həqiqətən də izləməyə dəyər. Hörmətli izləyicilər, bax sizə təqdim edəcəyim bax bu bağ evi 16 sot torpağın içində inşa edilib. 3 mərtəbəlidir. Ümumi sahəsi isə 450 kvadrat metr təşkil edir. Şəxsən ev sahibi özü üçün bu evi tikib, düzəldib, yaradıb. Hər şey yüksək səviyyədə. Hal-hazırda özü yaşamır burada. Gedək bağın digər hissələri ilə də sizi tanış edim. Bəli, dəyərli izləyicilər, gördüyünüz bax bu villa 3 mərtəbədən ibarətdir. Bax bu villanın da giriş var, villanın daxilinə deməli girən kimi mətbəx, 2 yataq otağı və 2 sanuzeydən ibarətdir. Mən o içərini sizə göstərməyəcəm, çünki əlavə əşyalar yığıblar, ona görə də sizə yuxarı mərtəbədəki olan otaqları göstərəcəm. Bax bu hissədə manqalın hissi, ondan sonra geniş belə bir həm böyüklər üçün, həm də kiçiklər üçün hovuzu var. İndi bəli, hörmətli izləyicilər, hal-hazırda dayandığım yer deməli villanın 2-ci mərtəbəsinin giriş hissəsidir. Giriş deməli yer hissəsi İtaliya istehsalı olan kermaqradidə döşənilib. Deməli əlavə yerləşən hamam otağı və mətbəx hissəsi. Və gördüyünüz bu yer isə deməli villanın 2-ci mərtəbəsində yerləşən geniş bir qonaq otağıdır və gördüyünüz əşyalar isə tam belə deyim ki, mənzilin satış qiymətinə daxildir. Hörmətli izləyicilər, sizə villanın 3-cü mərtəbəsində olan 4 yataq otağını təqdim edirəm. Deməli, bax bu hissədə əlavə hamam otağı mövcuddur. Mənzilin 1-ci yataq otağı, digər 2-ci yataq otağı, üçüncü yataq otağı və 4-cü yataq otağı. Hörmətli izləyicilər, onu da qeyd edim ki, deməli dənizlə maksimum 150-200 metr arası var. Bir daha qeyd edirəm, şəxsən ev sahibi özü üçün bu villanı tikib, təmir edib, hər şey yüksək səviyyədə, bahalı materiallardan istifadə olunub. Sadəcə müəyyən səbəblərə görə bu villa satılır. Məbləğini deyirəm sizə 435 min manatla satışa təqdim olunur. Təbii ki, real alıcı olarsa qiymətdə yəni danışıb razılaşmaq olar. Sənədi tupçadır. Əgər bu villa ilə maraqlanmaq istəyənlər varsa, buyurun bizimlə əlaqə saxlayın. İnşallah Allah alanı da xeyir versin, satana da. Sağ olun, salamat qalın. İnşallah görüşərik.